humanitar ateşkəs rejimini çobud şəkildə pozan Ermənistan silahlı qüvvələri Bərdə şəhərin İsmet yaylım ateşli reaktiv sistemindən ateşə tutub. Bu barədə Azərbaycanın Müdafiə Nazirliyi məlumat yayıb. Bərdə şəhərinə Ermənistan silahlı qüvvələrin hücumu zamanı hədəf alınmış yerlər bəlli olub. Bərdə şəhər mərkəzi xəstəxanası, şəhər poliklinikası, yanğın söndürmə xidməti, diagnostika mərkəzi, 9 mərtəbəli yaşayış binası və şəhərin təzə bazar adlanan ərazisi düşmənin əsas hədəfi olub. İlkin məlumata görə şəhərə bir neçə raket atılıb. Hadisə nəticəsində 3 nəfər həyatını itirib yaralılar var.